Ay vaxt ya. Arxadakı avtobusda tanış adam, nömrə bilən var? Yox, yox. Öldürər amma gələ biləm ki, belə. Nə baş verir? Qısa-qısa hər kəs. Buyurun siz, özünüzü təqdim edin və nə baş verir? Nə baş verir? Baxın, hazırda avtobusda gedirik, tamaşaçılar izləyir. Deyə xanım, bax, bu qədər cəmaata. Ama burada gördüğünüz cəmaat hələ ki, belə deyək, 20% yəni zərər dəymişlər. Cəmaatın hamısına zərər dəyək. Cəmaatın hamısını pulu mənimsəyiblər. Aldadıblar, indi aradan çıxıblar. İndi polislər də sağ olsunlar da, qoymadılar kişiləri halda gedək. Mindiklər belə marşruta, dediklərinə görə 27-ci bölməyə gedir. Hansı şirkət aldadı? Şirkətin adlarını siz Resonans. Resonans Holding'in adından bizə söz verib. Türkiyənin şirkətidir. 93-cü ildən fəaliyyət göstərir həmin şirkət. 93-cü ildən fəaliyyət göstərir. Yəni internetə baxmış. İndi bilmirəm ki, o şirkətin rəhbərliyinin Türklərin xəbəri var bu işdən yoxsa yox. Onu deyə bilərəm ki, amma bu işdən çox adamın xəbəri var. Çünki öz başına bu işi görə bilməz. Öz başına heç kim belə bir iş görəməz bu qədər cəmaat. Mənim maraqlısı da odur ki, mən bayaq bir va burada insanlarla və bir az söhbətində çox sayı rayondan gələn də var. Hamısı da məsələn işsizlikdəndir. Hər gün də televizyonda deyirlər iş yerləri, bu qədər iş yerləri. Mən saatlarla Ordu kəndinə gəlmişəm. Bankdan Lombardda pul götürüb gəlmişəm, vermişəm 400 manat, gəlmişəm işsiz. Hani bəzi iş, hani bəzi. İş yerləri bu qədər varsa biz niyə qədər istəyirsən qarışıq? Ailəmiz 60 yıl rayonda çıxıb gəlmişəm. Sizin Bakı şəhərində mi işlə təmin edəcəklər? Suya Bakı şəhərində işlə olsa çox sürücü işlə çıxıb. Hələ bir şey yox. Hamıdan da pul alıblar. Ən az alanda 350 manat alıblar. İşçilik haqqımızı tələb edə polislər qoymuş. Qarşımızı kəsib. Çalıb avtomuzu harasa qanır. Kimin səsi çıxmasın. Ərzə yazın, ərzədə İşimiz həll olacaq, ödəyəcək, hələ o heç şey bilməyəcək. Deseydi bundan qabaq, binalarda bir nəfərə, iki nəfərə bir ev satmışlar, hələ də onlar televizyonda bir, hələ onlar şəhərdə. Hələ şəhərdə bir, sən binə nəfər, binə yaxın olar. Daha ki, çox olar ki, az olar. Çünki orada bir elə kütlə var idi, o kütlənin yarısı da demək olar ki, yarısı qədər gediblər prezident aparatı qabana. Sədəcə olaraq bizi böldülər. Bizi bırakmadılar, onlar kapatılır. İndi məbləğ nə qədərdi yığılan məbləğ? Məlumatınız var mı? Mənə şəxsən, sürücülərdən ötəri, sürücü işindən ötəri, 400 manatı hər ədə. Akraç ilə, bu avizətsizdən ötəri, 350 manatı. Operatı, 300 manatı. Operatı, hər işin özü pastar. Daya işi var. Nəzərə alsaq ki, mindən çox adam zərər çəkir və bu məbləği minə vursaq, xeyli məbləğ edir. Yəni, o məbləği də, yəni hansısa bir sıradan vətəndaş öz başına gəlib olduğunu görə bilməz o şey. Onun arxasında ya kimsə yuxarıda oturan bir adam var, ya bu möhürü vurursa bu adam bu müqaviləyə, yəqin ki, bu möhür bu Ədliyyə Nazirliyinə çəkir. Bəli, təbii ki, bəli, qeydiyyatdan keçmiş mi? Bu veyn burada açılıbsa, bu veynin burada varsa, yəqin bu veynin də kağızı Nazirliyidə var. Yəni bu, gez toplası bir şey deyil, onun adresi bəlli, evi bəlli, işin bəlli. Niyə takılmır, nəyə görə bizi oradan orası, güllər hələ kaydı, gelin, gedir ya, ayda var. Polis sizlərə yəni müqavimət göstərdi belə deyək və sizi istiqamətinizi dəyişib bölməyə göndərdi. Buna münasibət bildirə bilərdiniz. Yəni siz tamam fərqli istiqamətə getmək istəyirsiniz. Nasibət olacaq, azad sözünüzü demək istəyirsiniz. Siz gidib gələ birisə davadın qayçına, cənab prezident biz görəcək ki, cəmaatı necə alırlar. Zətən Azərbaycanda gedən proseslərdən öz prezidentinə məlumat olsun. Ona görə qarşı bir qəsində saldırıq. Biz səsimiz çıxmasın. Ərzə üstündə qalsın. Ərzəyə də baxılır, baxılır. Bu şəkildə yürüş eləmək icazə yoxdur, qanun əzizdir. Biz yürüş eləyib, nəyəsə bir aksiyası keçək bilik, təqribat görək bilik. Gedirik şəhərdə. Bizim sərbəst toplaşma azadımızdır. Prezidentimiz bilsin ki, başda oturanlar gör nə edir, bu millətindən nə dər olur. Bəs sizin istiqaməti bu cür dəyişdi, buna münasibətiniz necədir? Mən bilirəm ki, gedirə bilim də qəmin o bölməyə 27. Orada mənim ona ərzəm olub, deyəcəklər ki, sən gelib çağırabiyyəm. O ged, bu ged. Yəni, ged gözlə. Gedib gələcəm, gedib gələcəm, araya da bizə yol bunu vermək. Yəni, o 400 manat məyək olabilir. Yaxşı, mən Bakıda yaşayıram, mən getdim gəldim. Rayondan gələnlər nə tərkəyib gəlsin? Bəli, 60 nəfərə yaxın insan da artıq ərzəsi qəbul olunub və heç bir nəticə yoxdur. Ayın 16-sından yoxsa 15-dən amma belə ərzə verilib də ancaq heç bir məlumat yox, 5-də bir xəbər alınmır. 4 aydan sonra.
Bütün bu yaranan problemlərin əsas səbəbi nədir? Necə düşünürsünüz? Bu sistemdir. İnsanlar diqqətə nazırlansa, heç kim aparıb pulu iki yoldan keçənə verməz ki, mənə işlə təmin edə. Mənim iş yerim olsa, axşam evimə aparıb 5 kət çörə pul apara bilsəm, mən aparıb cimbin pulu kiməsə vermərəm. Mən işə düzələ bilmirəm, pul verir, yenə işə düzələ. Yoxdur, da yoxdur, iş yeri olsa, bu millət... İnsanlara insan kimi qiymət verilmə. Respublikanın demək olar ki, hər qurumunda bu şey var. Pulunu ver, ged otur kresloda. Pulunu ver, ged sucan götürsün. Pulsuz hesara girmək mümkün deyil. Biz de pulumu dedik, pulumuzu verir, ged işliyor. Burada kim belə bir şey var? Bu qayda qanun bu da bizə pulumuzu verir işlemek istiyor. Biz sana pul verdik ki, girək işə. Burası gelsin oldu. Pul verdik, girdi avtobusa. Oradan da Allah bilir, ara girdi, girdi. Orada bizi sürmeye gidiyor. Orada elə sizin özünüzə müdaxilə etdi polis, saxlamaq istədi. Nə üçün, nə səbəbə? Yəni, buna aydınlıq gətirərdi. Deyirlər ki, əsayişi pozursun, amma siz öz hüququnuzu da haqqınızı tələb edirsiniz. Nə yol bağlayırıq, nə yol bağlayırıq. Heç bir şey, sadəcə səki ilə gedən yerdə müdaxilə etdi. Müdaxilə və avtobusa gələk. Aydın. Hal-hazırda bir qrup insan, hansı ki zərər çəkən mindən yuxarı, zərər çəkmişlərə istinadən deyirəm, mindən yuxarı insandır, amma hal-hazırda avtobusun içində nə qədər insan var, avtobusları çəkirəm, göstərirəm. Növbəti avtobuslar var, insanları gətirirlər. Polislərin dediyinə görə 27-ci polis bölməsinə aparılacaq zərər çəkmiş insanlar rayonlardan var. Vətəndaşlar bugün müraciət ediblər müqavilə bağladıqları ofisə və heç bir əməkdaş yoxdur ki, onları qəbul etsin. Görünür ki, artıq onlar gizləniblər. Bugün müraciət etdiniz siz ofisə, hansı ki müqavilə bağladığınız? Sizi heç kim qarşılamadı mı müqavilə bağladığınız insanlar? Görünür məsələdə qalıblar da artıq yoxdur. Qalıblar da məlumat. Müqavilə görsədir. Bizə bu müqavilədə nə mühür var, nə də bir şey. Yarın olaraq imza. Müqavilə bağlanırsa, bu da mühür olur. Mən şərəfində mühürüm. Bu qədər adamı belə bu vəziyyətdə almaq elə bir şey deyil. Niyə şirkətdə sizin mühür? Hansısa da məlumat var. Həmin bu ticarətinin deyil, bu fiziki müqaviləti. Ona görə də fiziki müqavilədə mühür olur. Amma biz millətdə nə yəni? Yox, keçəndə mən deyəsən pul bazarı. İşsizlikdən daha əsliyəsi mən özüm yəni hamıda çox əskərdə olmuşum bu dövlətə xidmət eləmişim 2 dənə evdə əskər böyüdüm bu dövlət nədən maraqlanmalı görür bunun iş yeri var yoxdur indi sabah gəlib o 2 dənə uşağa parəcə al əskərdir niyə görə indi maraqlanmıda mən o uşaqları necə saxlayıram əsr qalıb qalıblar ayında mən gəlmişəm başlayacaq niyə görə bu cəmatın maraqlanmalı insana insan kimi niyə azamızı Bütün bu problemlərin yaranmasının əsas səbəbkarı kökü işsizlikdir. İşsizlikdir, insanlarla maraqlanmaqdır.
bir şey olduğu halda heç kim burada kimi gəlib göstəriş eləməz. Dövlətin yüksək vəzifəli məmurları halla maraqlanmalıdır. Mən deputatın bir dənə sesi vaxtı televizyonda danışanda görmüşəm. Bəs sələ. Ondan bir eskini bilə mən deputatım. Sizə bir sual da verim. Bu iş yeri haqqında harada oxuduz, məlumat əldə etdiniz və müraciət etdiniz? İş yeri internetdə verilir. İnternetdə harada yəni? Əsas yəni mənbə harada? İş yeri. Lalafoda mənşəfə. Lalafoda. Orada iş elanmasına girdi haberdim. Yazılmış 800 banka sürecilik. Sen göreydin bir hanım götürdü. Dedi bəli bas. Yakınlaştım, geldim. Dediler de müqavilə. 4 saat ver baştan müqavilə bağlanan kimi. Bağlanan sonra 4 saat bölgesi. Biz hala böyle bir talep edildi ki, onlar ki bu yani kent yokuz. Müqaviləni biz bağlayaq, şey işləyək, birinci ayın başında götürür və yaşlar firmalar əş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 ə
Ən çox insan zərər çəkibdir. Hal-hazırda zərər çəkən insanlar polislərin göstərişi ilə polis vasitəsilə gətirildi polis idarəsinə, amma 60-a yaxın insan ərizə ilə müraciət edilmişdi. Ancaq baxılmamışdı. Yəni bu da təbii ki mən zərər çəkənlərə istinadən deyirəm. Azadlıqdadırlar və bura gəlməkdə vətəndaşlar tərəddüdlə və polis imkan vermədi və onları bura yönətdi. Hal-hazırda yəni polislər ren göstərişindən bura gətirirlər insanlar avtobus vasitəsilə. Və hal-hazırda onlar Valla,
Thank you.